Assalamu alaikum əziz dostlar. Gözəl bugün Qaxımızdayıq. Qaxımızın Güllük kəndində dostlar. Qaxımızın Güllük kəndində bax belə gözəl dağların önü. Baxın dostlar, dağların önündə düz magistral trastın üstü. Baxın bax, o tərəfə Zakatala, bu tərəfə Qaxa. Baxın dostlar, hər tərəf deməli inşallah gözəl bir dənə həyət, yəni evimiz saçı çıxır. Baxın dostlar, həyətimiz nə qədərdir? Hektar yarım. 1 hektar 500 həyətdir. 40 sotun kupçası var. Qalan bələdiyyə yerdir. Baxın, o darvazadan başlayır, o dəmirin bitdiyi yerə kimi. Baxın, düz yolun kənarı. Bax dostlar, dükkan aça bilərsiniz, optovoy baza aça bilərsiniz. Kimsə alıb nəsə istifadə edə bilər, bina tikə bilər, satış bazası tikə bilər. Düz ana xəttin üstünə Bakılılar, Zakatalalılar, Qaxlılar, hamıya müraciət edirəm dostlar. Bax, tələsin. İnşallah ətraflı içəridə göstərir. Və dostlar, bismillah deyib həyətə daxil olaq inşallah. Bismillah dostlar. Həyət geniş, gözəl həyətdir. Həqiqi girişə adama ləzzət edir. Dediyim kimi hektar yarım həyəti var. 1 hektar 50 sotdur. 40 sotun kupçası var. Mən dediyim kimi dükkan elə bilərsiniz. Evin o tərəfində boş yer var, göstərdiyim kimi orada da dükkan elə bilərsiniz. Buranı da elə bilərsiniz. Trasın üstündə Bakı magistralının həyətdən tanış edirsiniz. Həyət belə, və gördüyünüz gibi dostlar, baxın, həyət qəşəng belə səliqəli, çox gözəl həyəti var. Trasın üstü. Bakıdan soruşuruz, ay Rabiz, Zakatala, Qax zonasında elə bir yer varmı? Gəlib ferma tikim, həyət geniş olsun, maldarlıqla məşğul. Elə bir dənə navesi var. Çay içmək üçün İsrail. O bir dənə yaxından göstərəm onu. Və dostlar, yay üçün oturursan, aləvi bir dənə qəşəng samavar çayı kəsir. Burada bir dənə stop elə gəlir. Və dostlar, burada da əkin biçin üçün yerdir. Burada əkin biçin eləmək üçün, məsələn, özləri əkirlər də toyuq cücə buraxırlar. Nə bilim, lobyasından, pomidorundan, xiyarından əkin kənd həyatıdır. Çox qəşəng yerdir. Deyir, burada bu evi alana 5 dənə çolpa dediyi hədiyyə verəcək ev sahibi. Əziz dostlar, həyətimizin bu başında 150 topa fındıq var. Bax, göstər bir dənə tələsməyib bən. 150 topa iri, yəni irisi də var, xırdası da var. Qəşəng, geniş həyətdir. Həqiqi çox qəşəng həyətdir. Süper. Həyətdə dayanırsan, adama ləzzət edir. Dağların gözəlliyinə bax. Tam trasın üstü, Bakı magistral yolun üstü. Baxın dostlar, kim istəməz belə həyəti olsun. Hektar yarım ağa. 40 sotun kupçası var. Süper. İndi ətraflı sizi evi içində göstərim. Evimizin girişində kivi, üzüm tarvalı, qəşəng belə tarval var. Və belə ayvan var, qəşəng oturub çay zad içərsin. Bir dənə daxil olaq içəri. Və əziz dostlar, ev işıqlı, qəşəng evdir. Bax, bir dənə izahımı, girişdə bir dənə hol. Qonaqlar qəbul eləməkdə hol. Bax, bu bir otaq. Hündür. Ucuzun ucuzu. Su qiymətinə bax. Bir dənə çəkdin mi? Əla, bu bir otaq. Bu hol. Gəldim bura. Bu üçüncü otaq. Yəni holla yerin üçüncü otaq. Detski kimi də işlətmə olar. Yəni ki, xudmani balaca otaq. Bax. Burada mətbəx. Dostlar, əşyaları qalır. Əşyaları qalır. Ev sahibi dediyim gibi deyir, kim alsa 5 dənə çolpa deyir, məndən hədiyyə. İkisi hazırdır, bax. Deməli, operator, zəhmət olmasa buranı da çək. Sanitar qovşağı sanuzi. Muntazı, hamısını göstər. Ummanlıqı, hər bir şey səliqə ilə. Və dostlar, deməli, nətərdir, bax. Qiyməti, gəlirik qiymətinə. Gələk qiymətinə, dostlar, həqiqi yolun kənarında baxanda qat-qat ucuz verir. Yəni, əlim yandı verir. İnşallah, kim hektar yarım həyətlə ki, belə həyət vaciyyə, trasın üstü, gözəl Qaxımızın, gözəl Güllük kəndində kim buna sahib olmağı istəyirsə, qiyməti 70.000 deyirik. Deyilən qiymətdir. İnşallah, razılaşma yeri var. Kupçası var, tek pasportu var. Yəni, yolun da trasında kənarı super yeridir. Kim istəməz, bax, belə ev, bu boyda həyət, dediyim kimi, mağazin aç, dükkan aç, nə bilir, həyətdə ferma elə, bina tik, hektar yarım həyətdə nələr eləmə olar, dostlar. Dağın da qəşəng mənzərəsi var. Nömrəni xatırlatam sizə, inşallah, ev sahibinin adı Muraddır, dostlar.
055 994 34 34. Yenə deyirəm 055 994 34 34 nömrəsinə əlaqə saxlayın. İstəyirsiniz mənə də zəng edə bilərsiniz, problem yoxdur. Bu birbaşa sahibinin nömrəsidir. Əlaqə saxlayın. Alana da, satana da Allahdan xeyir. Dostlar, tələsin. Bu ev satılacaq. 70 bin ilkin qiymət, amma real alıcıya endirim olacaq. Alana da, satana da Allahdan xeyirlisi. Sağ olun.